Azərbaycanda ayı 98 markalı benzin bahalaşıb. Super markalı benzinin qiyməti hazırda 1 manat 30 qəpiyədir. Artıma da ki, bu markadan olan benzin 1 manat 20 qəpiyə satılırdı. Super markalı benzin yalnız Sokarın yanacaq doldurma məntəqələrində satılır. Adı çəkilən şirkətin mətbuat xidmətindən bildirilib ki, qiymət artımı bugün səhər 8 radələrindən etibarən baş verib. Bilirsiniz ki, super markalı benzin Azərbaycana idxal olunur və yalnız Sokar brendi altında fəaliyyət göstərən yanacaq doldurma məntəqələrində satılır. Qiymət artımına səbəb mənbə, yəni Ruminiyada bu markadan olan benzin bağlaşmasıdır, deyə şirkət rəsmisi bildirib.